Riqa şəhərinin mərkəzində yerləşən və 14-cü əsrə aid tarixi Qarabaşlar evində keçirilən qəbulda Latviya Respublikası Prezidentinin müşavirləri, parlamentin, Xarici İşlər Nazirliyinin və digər dövlət və hökumət orqanlarının rəsmiləri, keçmiş prezident Valdis Zatlers, diplomatik korpusun və beynəlxalq təşkilatlarının rəhbərləri, ali tədris ocaqlarının rektor və prorektorları, ictimai-siyasi xadimlər, tarixçilər, iş adamları, kütləvi informasiya vasitələrinin, xarici icmaların nümayəndələri və azərbaycanlı tələbələr iştirak ediblər. Latviya və Azərbaycanın dövlət himnlərinin səslənməsi ilə başlayan qəbulda çıxış edən səfir Cavanşir Axundov Azərbaycan Xalq Cümhuriyyətinin ölkəmizin qədim və zəngin tarixindəki yeri və rolu barədə danışıb. Səfir xalqımızın 19-cu əsrin sonları 20-ci əsrin əvvəllərində Azərbaycanda yaşanan mədəni inqilab və milli məfkurənin təşəkkülü altında milli dövlətçilik və tərəqqi ideyaları ətrafında sıx birləşməsi nəticəsində qurulan Azərbaycan Xalq Cümhuriyyətinin müsəlman şərqində yaradılan ilk parlament Respublikası olduğunu, mövcudluğu dövründə keçdiyi çətin tarixi yol və yürütdüyü sülhsevər siyasət barədə məlumat verib. Həmin dövrdə dilindən, dinindən və etnik mənsubiyyətindən asılı olmayaraq bütün millətlər və siyasi partiyaların nümayəndələrinin dövlət və hökumət orqanlarında bərabər formada təmsil olunduğunu qeyd edib. Cəmi 23 ay yaşayan Azərbaycan Xalq Cümhuriyyətinin mövcudluğu dövründə siyasi-iqtisadi islahatlar həyata keçirildiyini, demokratik təsisatlar yaratdığını, qadınlara seçkilərdə iştirak və dövlət, hökumət orqanlarında təmsil olunma hüququnun verildiyini vurğulayan səfir ölkəmizin öz müstəqilliyinə 1991-ci ildə yenidən qovuşduğu, lakin müstəqilliyin ilk illərində Azərbaycan Respublikasının beynəlxalq səviyyədə tanınan əzəli torpaqlarının 20%-nin Ermənistan silahlı qüvvələri tərəfindən işğal edildiyi və həmin ərazilərdə etnik təmizləmə siyasəti apardığı barədə məlumat verib. Ümummilli lider Heydər Əliyevin xalqın çağırışı ilə Azərbaycana qayıdışından sonra mövcud ağır siyasi-iqtisadi böhran və müharibə şəraitində olan ölkəmizdə aparılan geniş siyasi İqtisadi və demokratik islahatlar nəticəsində sabitliyin, milli birliyin və həmrəyliyin bərqərar edildiyini diqqətə çatdıran Cavanşir Axundov aparılan müstəqil daxili və xarici siyasət barədə də danışıb. Sonda Azərbaycan Respublikası diplomatik xidmət orqanlarının qurulması barədə danışan səfir, dövlətimizin yürütdüyü müstəqil xarici siyasət barədə tədbir iştirakçılarına məlumat verib. Tədbirdə həmçinin əməkdar incəsənət xadimi Tarzan, Şəhriyar İmanov və Şükür Əliyev konsert proqramı ilə çıxış ediblər. Konsert əsnasında Azərbaycan musiqi alətlərinin şahı tar haqqında məlumat da verilib. Zalda Azərbaycan gürşəsi qurulub, milli mədəni dəyərlərimizi əks etdirən suvenirlər, kitab, jurnal və broşurlar tədbir iştirakçılarına paylanılıb. Qonaqlar milli mətbəximizin ən ləziz təamlarından dadıblar.